Başlıyor. Deməli, bura qədər biz öyrəndiyimiz sadə fundamental CSS idi. Demək olar ki, CSS-in bir çox lazım olan komponentlərini öyrəndik. Bundan sonra öyrənəcəklərimiz nədir? Deməli, biz bundan sonra əsasən responsiv dizaynlar, yəni həm mobilə, həm kompüterə, həm planşetlərə uyğun dizaynları, yəni yığdığımız saytların necə ola bilər ki, mobildə və yaxud da planşetlər dağılmamasını təmin edə bilərik, bunu öyrənəcəyik. Responsiv dizaynlar üçün əsas rolu oynayan media query-lər, yəni media query-lər və yaxud da grid və flex sistemləri rol oynayır. Bunların içərisində ən çox istifadə olunanları flex sistemləridir. Gəl belə eləyək. Responsiv dizaynın media query-lərini izah etmək üçün çox sadə ilk olaraq çox sadə birinci bir kod üzərindən nümunə göstərək. Yəni CSS vasitəsilə ekran ölçülərinin müəyyən edilməsi. İlk olaraq bir dənə div qoy. Ora bir ədəd div qoy. Divə istəsən class verə bilərsən. Əla. Və nə edirsən? Get o klası seç, background color ver, istədiyi belə. Uzunluq, hündürlük və background color ver. Bu arada ekranı da böl ikiyə. Deməli, bunun ölçüsü. Sən ancaq məndən bilsən də nəyi paylaşdın? Chrome'u paylaşdın. Sən məndən bütün ekranı paylaş. Geldi. Aha, ben. İndi mən səndən istədiyim nə dəstək. Deməli, mən istəyirəm ki, bax görürsən, dizayn hal-hazırda dizayn teginin arxa fonu qırmızıdır, düzdürmü? Düzdür. Mən indi istəyirəm ki, bizim dizayn tegimizin, yəni dizayn adlı klasımız ekranımızın ölçüsünə görə rəng dəyişə bilsin. Yəni belə deyək, kiçik olan ölçülərdə, məsəl üçün sarı rəng olsun, telefon ölçülərində qırmızı rəng olsun, aydındırmı? Başa düşdün? Yəni bir növ rəngi dəyişə bildiksə, biz deməli ölçüləri də dəyişə bilərik. İşte doğrudur. Bunun üçün biz media query-lər deyilən bir komandalardan istifadə edirik. Yazırsan at media aşağıdan 9-dan yazsan 9-dan sonra da at media, at işarəsi yazsan, media. Okey, media ikinci. M-E-D-I-A. Mərəvim arxası da var. Bəli. Boşluq. Only. Onlı. Lı. Boşluq. Screen. Screen. S-C-I. R, E, N. Okey. And. Boşluq, and. Və mötərəzəni açırsan. Blok yox ha, digər mötərəzəni. Yəni mötərəzə blok aç. Yox, mötərəzələr ay paraf ortasında olanlardır və bitişik. Bəli, bəli. Və bunun içərisinə yazırsan. Minimum width. Minimum tre, min. Minimum min yazılır. Minimum width. 2 nöqtə, misal üçün 600 piksel olanda, misal üçün, atıram ha bunu hal-hazırda, 600 piksel olanda bunun blokları işə düşsün, nöqtə vericilə ehtiyacı yoxdur orada, nöqtə vericilə götür və bloklar, və blokları açırsan bunun içərisində yazacağın kodlar işə düşsün, yəni blokları aç, blokları aç, gir bunun içərisində, yaz nöqtə design, nöqtə design, design. Açırsan, yazsan ki, background color yellow. Yellow. Yaddaşa ver. İndi ekranı böyüt. Səhifəni bir dənə inspekt elə. Səhifəni inspekt elə. Responsivliklə bir dənə ekranı kiçildi, azalt, artır, böyüt. Yo, yan tərəfdən tut, kiçildi. Responsiv dizaynı qoy. Responsiv dizaynı qoy, anlatım da necədir. Bu soldan tut, yavaş yavaş sürüşdürür. 600 pikselə batələsmə. 600-ə qədər qırmızıdır. Görürsən, 600-dən yuxarıya o şey nə işə düşür? Get media query-yə bax. 600-dən yuxarı olan o şey nə baş verir? 600-dən yuxarı olan kimi artıq... Yox, bunun içərisindəkilər işə düşür.
Bunun içərisində şeylər elə bir o zaman işə düşür ki, ən az 600 piksel iş, belə deyək də, ölçü olanda. Başa düşdün mü? Aydındır. Və responsiv dizaynlarda biz təxmini bilirik də, telefonlar hansılardır, sonra digərləri hansılardır. Belə deyək də, telefon üçün olan cihazlar var. Telefon üçün olan cihazlar, məsələn, biz telefonun ölçüsünə görə qoyarıq ki, telefonda, məsələn, ölçü tutaq ki, 300-dən kiçik olanda bu olsun. 300-dən böyük, filan şeydən kiçik olanda bu baş versin. Başa düşdün mü? Yəni, biz bu medioküyeriləri ardıcıl formada təyin eləyə bilərik. Yəni, ardıcıl formada hər bir cihaz üçün ayrıca küyerilərimizi yazmağımız mümkündür. Aydındır mı? Başa düşdün? Məsələn, indi bir şey eləyə bilərsən, deyə bilərsən mi ki, belə deyək də, əgər 600-dən böyük olarsa, VC də 100% olsun. Denə nələk, yaz görək. Mən istəyirəm ki, 600-dən 100%. Bax hələ, yaddaşa ver. Bax, böyüyən kimi artıq ekran tutur. Görsən mi? Anladın mı? Məsəl üçün, bir də bir yerdə, bax, deməli, mən sənə göndərim. Bunu deməli, Buyur denən. Bunu belə hesab eləmək olar ki, məsələn, bu kompüterin razmerindədir. Biz bunu belə sıxanda o WhatsApp-ın left-i, right-i kimi yoxa çıxar, aşağıdan çıxar. Display non yaza bilərsən və yaxud da bir sətir aşağı. Anladın mı? Ha, medioküyerlər iki cür də yazıla bilər. Get koda get. Aşağıdan bir dənə də media query yaza bilərsən. Bu biri, bunun içərisində ikinci bir şey də yaza bilərsən. Bax, burdan məsəl üçün yaza bilərsən ki, PTQ-ləri filan şey olsun. Bildin necə? Yəni 600-də hansı kodun çalışmasını istəyirsənsə, onu bunun içərisinə yazırsan. Baba, bunun içərisinə. Anladın mı? Bildin? Bəs sual var mı? Deyil. Hə, məsələn, aşağıdan bir dənə də media query yaza bilərsən. Yaz bir dənə aşağıdan @media. Deməli, media only screen and minimum tutaq ki 800 olanda misal minimum 800 piksel. Onun içərisində nə yazırsan? Yoxsa? Yox, söndürmə. İki dənə query-im var da. Bu dəfə də background color başqa bir ölçü. Başa düşdüm. Deməyim odur ki, indi mən sadəcə cihaz ölçüləri atacağam. Bu nəsə qarışdı. Bu niyə qarışdı? Hanı nəyə veribsən o background color-u? Hansı klasa veribsən? Hansı selektora veribsən, onu yazırsan? Aha, başa düşdüm, başa. Gördüm, nəsəl bir cəmlədi. Yaddaşa ver, et yoxla. Deməli, 600-dən geçə. Yox. Belə olur, gəldi 800-də çatanda da dəyişir. Ay, yaşa, başa düşdün mü? Okey? Tamam. Aydın da, mən indi sənə qrupa ölçüləri atıram. Cihaz ölçüləri o qrupda göndərdiyim kimidir. Aç bir dənə göstərim. Cihaz ölçüləri qrupda göndərdiyim kimidir. Səndə var, yoxsa mən özüm açım? Nə, açıldı WhatsApp. Qoy açılsın, elə orada mən oradan sənə bir daha izah edeyim ki, cihaz ölçüləri neçə cür olur. Deməli, cihaz ölçülərimiz bizim əsasən 5 dənə cihaz ölçümüz var. Başa düşdün mü? Biri nədir? Birincisi, kiçik cihazlardır. Yəni, 576 pikseldən aşağı. Bunlar mobildir. Yəni, əgər VC 576-dan kiçikdirsə, mobildir. Yəni, mobilə baxanda nə deməlisən? Deməlisən ki, 576-dan kiçik cihazlar. Aydındır. Başa düşdün mü? Sonra, bir də var SM cihazları, yəni small cihazlar. 576-dan böyük cihazlar. Amma 786-dan kiçiklər. Fikir ver, 576-dan böyük, 786-dan kiçik. Aydındır. Bunlar adlanır kiçik tabletlər. Bunlar kiçik ölçülü. Tabletlər də iki cür olaxı. Deməli, kiçik tabletlər, böyük tabletlər. Böyük tabletlər nədir?
576 ilə 992 arasında. Aydındır mı? Bunların ikisinin arasında. Tamam. Bunlar adlanır böyük tabletler. Sonra desktoplar var. Desktop 992 ilə 1200 arasında. Aydındır. 1200 Tamam. ilə de böyük artıq proyektorlar filandır. Aydındır. Başa düşdün mü? Tamam. Okey. Ne sual var? Cihaz ölçülerini Tamam. de bildin mi? Tanıdın hansı cihaz ölçülerini? Tamam. Onu bir yerde özünsün not al onları. Oldu mu? Qeydiyyatan alarsın özünsün defterinde. Oldu, Tamam. istiyorum bunu. Sonra keç. Koda. Öz koduva qayıt. Qayıt koduva başlayaq yazmağa. Bunu anladınsa keçeyim de flex sistemleri. Bu çok sadedir. Yani istediğin ölçüye uygun, istediğin medya QR'ini yazmağın mümkündür. Mesela o reklamlar olur. Tutaq ki telefonda görsənmir ama diğerlerini de görsənir. Kompüterde görsənir. Başa düştün mü? O Pardon. reklamlar bu cür yazılır. Yani medya QR'ler vasıtasıyla yazılır. Aydın da. Tamam. Tamam. İndi keç. Responsivliyi bağla. Başlayaq. Şeyle yaz. Buranı bağla buranı. Aha, comment al hamsın yani. Comment al. Ay sağ. Keçir indi başka. Flex izah eləməyə. Flex tam başka bir şeydir. Yani, mesela nədir? Flex bizim flex deyilən belə deyə də kodumuz var. Ama flex yazmaq üçün ilk olarak etmeli olduğun iş nədir sənin? İlk olarak sən deməli bir dənə örtük divə keçirsən. Keç divə. Yani HTML'e. HTML'e keç. Aha. Oradaki divi de Yani al burada TV. komente. Ben. Orada bir dənə div koy. Divə denen ki, tutaq ki, Bastırayım yoksa? klas ver. Hə, o olsun örtükdə. Yani her birin öz içerisine alan div. Başa düşdün mü? Yani Tamam. flex ile işlemek istiyorsan sen nokta cover. Flex ile Tamam. işlemek istiyorsan mütləqdir ki, sənin bir dənə örtüyə ihtiyacın var. Fərqi yoxdur, bu body'in özü de ola bilər. Ama mən indi div üzerinden göstereyim ki, yani biləsən ki, hər dəfə body'ye yazmağa ihtiyacı yoxdur. Okey mi onu? Tamam. Və indi bunun içərisinə divlər qoy. Deməli, yaz. 5 dənə div qoy. İçərisinə 1, 2, 3, 4, 5 yaz sadəcə. Hətta 10 dənə div qoy. Div vurulsun 10. Div Div vurulsun 10. vurulsun Vurulsun 10. 10. 10 dənə div. İçərisinə 10'a qədər rəqəmlər yaz. Birdən 10'a qədər rəqəmlər yaz. Ədədlər daha doğrusu. 2 3 4 5, 6, 7, 8, 9, 10. Ha, indi göstereceğim numune sade bir numunedir. Tələsmə, indi düzeldeceğim onu. Göstereceğim numune sade bir numunedir. Ama gelen sefer proyektlerde tam anlayacaksın. İndi nəzəriyyəsini izah edirik. Başa düşdün mü? Necə Tamam. kalkulyatoru falan izah eləmişdik, sonra proyekte tam anladı ne? Başa Tamam. düşdün mü? Burada da 10 kimdir. İndi bir dənə nokta cover. Cover'in içərisindəki div. Yarat. Nokta cover yarat. Və cover'in içərisindəki divi yarat. Buyur. Əla. İndi neyini? Gə cover'in içərisindəki divlərə birinci ölçü ver. Yüzün yüzə. Background color ver hər hansı bir rəng. Və bir də margin ver. Hər tərəfdən bir piksel. Her taraftan bir piksel. Niye bunu eləyirik? İndi başa düş. Merge, background ver, bir de her taraftan bir piksel mesafe ver. İndi gör ne oynayacaksın? Heç bir display, heç bir float yazmadan oynayacaksın artık elementlerden. Bir de fikir verin. Yaddaşa ver, bir piksel tutmadı her taraftan. Merge'in bir piksel. PX'in yazmıyor sana. Aha, Aralaştılar mı blok edeyim birbirlerini? bunu yoksa Eləmə, ehtiyacı yoxdur. Ged indi cover'a ölçü ver. Ged indi cover'a hündürlük, uzunluq ver. Nə demeli bunu 500-600. 500'ün 500'e ver. Nə istəsən ver, istədiyini ver. Bir dənə də background ver, sonra başlayaq mən dediyimi eləməyə. Bir dənə də background ver. Ki, al, sil. Ha, bundan sonra bu arada responsivliyi yazanda flex ile yazacaksın. Daha kalkulyatordan falan çok az istifade edeceksin. Başa düştün mü?
Heç istifadə Tamam. eləməyəcəyi demirəm. Ha, fikir verirsən, az istifadə eləyəcəyi deyirəm. Anladın mı? Tamam. Başı, indi gedirsən cover'ə deyirsən display flex. Get cover'ə deyirsən. Təzə display növü keçirik. Bunu cover'ə. Cover'ə. Display. Bəli, display flex. Flex. Bax hələ, nə oldu? Düzdür mü bunları qarşı tamam. qarşıya? Ekrana düzür, düzdür mü? Lazım olanı böyüdür, lazım olanı kiçildir, düzdür? Bəli, başa düşdüm. Aha, yox, hələ bitməyib. Nəyi başa düşdün? İndi va, birazdan başa Yox, düşəcəksən. bunu deyirəm, bəli. Mən bunları istəyirəm alt-alta düzək va bir şey. Yaz ora nə? Ged indi o Display, display flex blok yox. Yox, blokla işin yoxdur. Yazırsan, flex direction. Flex. Arxasına qalayım. Yox, yox. Davam, al təzə sətirdən. Flex direction. Direction nədir? İstiqamət. Ya kolum ola bilər, ya da row ola bilər. Kolum. Kolum olanda alt-alta düşür, düzdür mü? Row olanda nə olur? Get yaz, yan-bayan düşür. Get yaz, row. Aydın oldu mu? Düzdür mü? Okey, əla. İndi get oraca belə elə. 10 dənə tekdən, hələ ki belə elə. 10 dənə tekdən, 8-in al komenti ikisi qalsın. Mən bir şey deyəcəm sənə indi. Hələ ki 8-in al komenti ikisi qalsın. Tamam, yaddaşa ver. İndi mən ha, istəyirəm maksimum ki, 100 maksimumdan oldu. işin yoxdur. Maksimum, yəni bu tutdu da yer var. Bayaqları bilsən nə olmuşdu? Yer çatmırdı deyə sıxırdı. Anladın mı? İndi yer Ha, var indi deyə. Lazım ki yer var, 100-ə qədər, okey. Flex direction-i indi mən istəyirəm ki, bunu yuxarıdan aşağıya mərkəzə sıxın. Bunlar düz baba burada çıxsın. Baba bildin harda? Düz yuxarıdan aşağıdan mərkəzdən çıxsın. Bəli, bəli. Bunun üçün nə yazsın? Yazsan ki, justify content. Justify content. 4-5 dənə dəyər var. Biri center-dır. Vur center. Gördün mü? Flex end vur. Bax, istəyirəm aşağıdan çıxsın. Yazırsan flex end. Justify content, flex, end. Yaz. Yaddaş, görürsən. Lap yuxarıdan çıxmasını istəsən. Flex, start. Okey mi? Okey. İndi belə bir şey eləmək istəyirik. Biri yuxarıya düşsün, biri aşağıya düşsün. Bunu intələsmə. Mən istəyirəm ki, elə bir, birin yuxarıya, yəni bunların bunları elə bir, kənarlara yapışdırsın. Bunun üçün nə yazsan? Xeyr. Yazırsan ki space space yo yo elə oradan flex yo justify contentin içərisində space space around. Space around yox, space between. Space between. Space between bilsən nə edir? Dartır ekrana yapışdırır. Üçüncü divi qoy bura. Üçüncü divi aktiv elə görəcəksən. Üçüncü divdən mərkəzə çıxacaq. Elə bir bərabər istiqamətdə elə bir bilsən nə edir? Yayır da bunu elə şeyə. Başa düşdün mü? Tegin içərisində yayır. Anladın mı? Yəni ha, özü bölür, özü hesablayır, bölür, aralarında bərabər sayda məsafə qoyur. Aydın var, oldu mu? İndi piksel hesablama lazımdır. Ay, sağ ol, bəli. İndi space around ver, gör nə edir. Space around soldan və soldan, soldan, soldan və sağdan bərabər bölür. Space around ver. Gördün nə edir? Hər tərəfdən eyni məsafə qoydu. Anladın mı? Əvvəl hesablayırdıq margin left, margin right. Artıq buna ehtiyac yoxdur. Okey? Nəsə sual var bura qədər? Xeyr, mən. Flex sistemləri çətin sistemdir ya. Ona görə bunu tam çözməlisən ki, responsiv dizaynı çözəsən. Aydındır mı? Başa düşdün? Bitməyib əli işimiz. Səsim gəlir? Bəli, bəli. Okey. İndi bitməyib işimiz. Narahat olma. İndi yazsan. İndi mən istəyirəm bunları baba sətir üzrə, yəni baba belə soldan və sağdan mərkəzə düzün. Aydındır mı? Bunun üçün yazırsan align item. Align item. Ay sağ. Bu da yenidə flex end, flex start, flex end alanda gör nə olur. Gördün haradır? Ən sola. Gördün hamısını götürdü elə bir sola doğru. Başa düşdün mü? Flex Pardon. Start gələcək bura atacaq. Yaz flex start.
Center. Center'da yazanda Düz ortadan. Anladın mı? Okay. Deməli bunlar da align items. Justify. Justify align item, justify content. Sual var nəsə? Xeyr. Hə, align item Sənə hər dəfə bunun sütun üzrə qabağından düzmür. Asma, Ha, bax fikir. Yox, o sətir sütun deyil. Əgər indi bax, bax indi orada bir dənə maraqlı bir an var. Get align item-ı bağla buradan. Comment al. Align item-ı comment al. İndi bax bunu kolum üzrə düzübsən deyə yaddaşa ver. Comment. Kolum üzrə düzübsən deyə justify content yuxarıdan, aşağıdan, soldan, sağdan düzüb. Düzdür? Gedib, düzdürmü? İndi onu row üzrə düz gör nə bağıracaq. Artıq justify content buraları nizamlayacaq. Fikir ver. Sətir üzrə nizamlayacaq. Yəni kolom verəndə kolomlar üzrə, row verəndə row üzrə özünü göstərir. Anladın mı? Artıq align item yuxarı aşağıya baxır. İndi align item işə sal. İndi bax, bayaqları align item soldan sağa gətirirdi, düzdür? İndi ortalayır. İndi yox, başa düşdün mü? Yəni bu row və yaxud da kolom olmasına görə align item və justify content dəyişikliyi göstərir. Başa düşdün? Justify nə iş görürdü? Hər ikisi bax, yenə də deyirəm, sən bunun kolom və yaxud da sütun, belə deyək də, contentin nizamlanması var, bir də nizamlanması var, bir də itemların nizamlanması var. Aydın da mı? Itemlar, bunlar bax, deyə bilmərəm ki, mən sənə nə sətir üzrə nizamlayır, nə də deyə bilmərəm ki, sütun üzrə nizamlayır. Hər ikisi sətir və yaxud da sütun üzrə nizamlayır. Sadəcə bura row yazanda, bax, row yazanda, justify content və align item. Bir dənə align item al komentə görəcəksən. Var row yazanda görək nə olur. Row yazanda justify content elə bir üfüqi xətt üzrə nizamlama aparır. Görürsən? Anladın mı? Kolom yazanda ged ora kolom yaz. Kolom yazanda justify content artıq şaquli xətt üzrə nizamlama aparır. Anladın mı? Okey. İndi align item da əgər justify content şaquli xətt üzrə nizamlama aparırsa, align itemdə artıq keçir bu birisini nizamlamalar. Bunlar elə bir-birindən dəyişikliyi göstərirlər də. Başa düşdün mü? Yəni, əgər justify content sütun üzrə nizamlayırsa, bu birisi sətir üzrə nizamlayır. Əgər justify content sətir üzrə nizamlayırsa, align item sütun üzrə nizamlayır. Anladın? Başa düşdün mü? Bu iki cütlük bir-birindən ayrılmazdır. Okey? Sual var nəsə? Justify content ilə align item-ı al komentə, get flex direction. Yo, align item-lə just yoxa gör mən nə dedim? Nə dedim? Align item-lə justify. Al komentə. İndi get nə ilə? İndi get yaddaşa o row elə, flex direction-də row elə, hələ ki row elə. Qoyalım yan bayan düzülsünlər. İndi mən istəyirəm ki, ha bu arada ora row yazdı, nə? İndi bir dənə sil, orada control space vur. Control space, bax. Row reverse var, gör row reverse yaz. Gör nə edəcək? Bax görsən, baba fikir ver. 3 birinci düşdü, sonra 2, sonra 1. Elə bir tərsinə düşdü. Aydın mı? Kolum reverse-də də elə bir. Kolum reverse-də 10 tərs. Ay yaşa, yəni başa düşdüm. Güzgü effekti də bəldə. Ay, güzgü effekti. Bab, tamamilə doğrudur. Güzgü effekti. Okey? Tamam, onu hələ ki row yaz. Reverse anladınsa row yaz. Bu flex sistemi işlətməlisən. Bundan sonra əsgər, da kalkulyator filan bilirəm. Kalkulyatoruna hesablanma aparmaq filan asandı. Mən onu başa düşürəm. Yəni, hər şey riyaziyyatdır da. Ölçdün, biçdin, yapışdırdın. Adətən ona qaçır hər kəs. Amma yadında saxla. Flexləri çözməmiş, sən özünə frontçu deyə bilməzsən. Anladın mı? Yəni, flex və grid sistemin mütləq çözməlisən. Okey? Bunun üçün də çarə nədir? İndi mən sənə çoxlu tapşırıqlar göndərəcəm. Flexlə işləyəcəksən. Hələ gridi deməyəcəm bir müddət. Flexi də ən azından iki proyektlə flexi 30-dur. Oldu mu? Sonra keçək gridə. Oldu. İndi mən sənə evə bilən... Mən ayın 8-inə bizdə midterimdə kamera qoyarsa oldular otaqlara. Ciddiləşməyə görə ayın 8-inə görə yəni vaxtım çoxdur. Hə, tamam. Yəni midterimə görə çətin idi biraz. Ona görə indi bir həftə vaxtım var rahat. Tamam. Onda evdə oturub işləyəcəksən. Məsələ nədir? Mən sənə evə tapşırıqlar göndərəcəm və yaxud da özün də.
Məsəl üçün, götür bir dənə telefon proqramı və yaxud da götür bir dənə mobil proqram və yaxud da götür hər hansı bir proqramı. Denən ki, mən bunu yığacam. Heç gözləmə məndən. Aç YouTube-un ana Ben səhifəsini özüm yığ. attığımı yığaram bu sefer. Ayşa, aç YouTube-un ana səhifəsini yığ. Nə bilim, Instagram-ı aç oranı yığ. Başa düşdün? Bəli. Amma media QR-lər və bacardığın qədər flexlərdən istifadə elə. Oldu mu? Bəli. Və onları da git mən gitdən kontrol edeyim. Oldu? Justify Bəli. content'i anladın, düzdür mü? İndi belə bir Bəli. şeydir. 10 dənə divi, 10 dənə divi. Deməli, onun da aktiv elə. Okey, yaddaşa vur. Bak, yer çatmayanda yan bayan sıxır da bunları, düzdür mü? Tamam. Mən istəyirəm yer çatması alt sətrə keçsin. Aydındır? Tamam. Başa düşdüm. Bunun için ne inirəm? Gəlirəm yazıram flex wrap. Buradan flex Logo'nun wrap. altından yazıyorum. Onun altından yazarsan ya hardan yazsan yaz. Flex tre wrap. Orada iki dənə əsas dəyər var. Wrap no wrap. Wrap yaz ora. Flex wrap wrap. Gördün? Yer çatmayanda ney nədir? İşte aşağı. Keçdi aşağıya. Amma ora no wrap yazsan ney inəyəcək? Silonu no wrap yaz. Kesmez Sıxacaq. No wrap bitişi yazılır. Wrap'ı sil. Anladın mı? Okey. Başa düşdün? Eğer senin alt alta keçməsini istəyirsənsə elementleri ve ne eləməlisən artık? Flex wrap'dan istifadə etməlisən. Ha, bunların bu cür olmasına bakma. İndi bunları yuxarıya doğru sıxmaq istəsən ne eləyəcəksən? Bunları ne yazarsan? Justify content. Yaz ora. Justify content Justify koyuyorum. content. Birinci justify content. Center. Gəl center eləməyə. Bərabər, qalan məsafəni bərabər bunların arasında bölək. Yəni nə? Space around. Yəni deyirəm ki, bərabər formada böl də. Yaz da space around yaz. Bərabər böldü mü? Align item'da nə olur? Burada çox məsafə qaldı. Baxı, düzdür mü? Align item. Gid ora align item. Bura, aşağı. Ha. Align item. Yaz ora flex start. Okey, flex start tutmadı. Gel belə eləyək. Bunların arasında nəsə boşluq var. Bu niyə belə oldu? Buradan bir dəqiqə. Row, wrap, növbəti sətrə keçdi. Gel belə eləyək. Dəqiqə, tələsmə nəyisə gözlər. Da. O hündürlüyü avto onu veririk ki, yəni özünü belə deyək də, çox böyük olan da o bölür də, elə bir məsafə verir arasına. Aydın değil mi? Get geri bir dənə 600 Tamam. ver. 600 olan da bölür. Hündürlüyü avto verirsən ki, yəni yer nə, kontent nə qədərdirsə o qədər yer tutsun. Aydındır? Başa düşdün? Tamam. Tamam. Sonra nə edirik? Hələlik 600-ü qaytar yerinə. Bu arada align item'ı da aşağıdan sil. 31-ci sətirdə sil align item'ı da. İhtiyac qalmadı. Sonra nə qaldı? Flex ilə işimiz bitdi mi? Xeyr, bitmədi. Deməli, gəlirik elementlərlə işləməyə. Başlayırıq. Bunlardan əlavə deməli, mən istəyirəm ki, align content. Ged oraya yaz. Align content. Yaz ora. Align content. İndi bax. Align content. Yaz ora. Flex start. Yaddaşa ver. Gördün mü? Bayaqları şeylə çözdüyümüz var idi. Yəni məsafə ilə çözdüyümüz var idi ya. Artıq biz onu neylə, neylə çözdük? Align content verərək elə bir elementləri toplayacağımız yeri dedik. Elə bir növ bilsən nə dedim? Flex starta doğru sil. Sıx da daha doğrusu. Yəni yuxarıya doğru sıx. Aşağıya doğru sıxmaq istəsəm nə olacaq? Nə yazmalıyam? Flex Flexing. end yaz. Sentra doğru sıxmaq istəsəm nə olacaq? Onda da center. Center. Aydındır mı? Yani ya eğer ola bilər de, sen ola bilər elə birbaşa 600'lük bir şey düzəldirsən. Yani bunun iki yolu var da. Ya auto-onu verirsen hündürlüğe, ya da ki birbaşa neyniysen, kontentde olan elementleri para lazımdı o formada sıxırsan. Aydındır mı? Veyahut da space between verə bilərsən, space around verə bilərsən. Aydın oldu mu? Başa Ha. düşdün? Aha. İndi onu da flex start yaz da. Yani yukarıya doğru sil. Sıx. Yukarıya doğru sıx.
Ve indi mən belə bir şey eləmək istəyirəm. Bir dənə A klası düzəlt. İndi mən istəyirəm. Bunların içərisində 10-cu var. 10-cunu götürüm aşağılarda bir yerə yapışdırım. Yəni 10-cunu ayrılıqda, yəni addendi deyirlər. Ayrılıqda elə Ha. bir ne demək istəyir? Yox, elə ora verirlər A klasını, sil onu. Onu sil. 10-cu div var, sırf 10-cu div. 10-cu divə indi bir dənə klas verəcək. Aşağıdan bir dənə A klası yarat. Aşağıdan bir tane A klası yarat. Bu arada təkcə A klasın o cür yazmaya bilərsən. Ha? Yani istesen mesela için 10-cu yok 9-cu hansını istiyorsan da bir sözlü. İndi göstereceğim. Yaz Tamam. oraki demeli align self. Self nedir? Tək formada da. Yani align self. Align self. Mesela flex end. Mən istəyirəm bunu ayırıp sırf aşağıya yapıştırım. Get A klasın hansı tege versen o tek çıxıp gedib aşağıya yapışacak. 10'a versen 10. 9'a versen 9. Get yaz. Yaddaşa bir dakika yolunda gitmeyen bir şeyler var. Telesme. Ne yazmışsan ora? Flex end. Flex start yaz ona. Değiş bir tane. Buran yaddaşa verip sen de. Evet, şimdi vermiş. Flex bir dakika. Align ne yazdın oraya? A'ya yazdın. Plus A. Git buram bir A. tane yaz oraya. Nokta Align self yazdın. Align self. A. Align self'e de yaz. Demeli flex end yaz hele. Tamam. Telesme. İndi düzeltecek. Narahat olma. Demeli ne nedir? Display flex verdi. Flex yazdı oraya. Yerleştirdi. Ha bu arada bura 3 tane element saxla. Belə olsa burada belə deyək. Dərsində görmək biraz çətin olacaq. 3 tane element saxla. Yəni 3 tane tek saxla. İndi görəcəksən. 3 tane tek saxla sırf. 10 tane olanda görmək çətin olur. Sıkıldım. Əslində o gedib prosto sadəcə biz orada fərqində varmırıq onun. Nədir? Bakıyorum bu ne? Kontrol V. Ha. Benim burada şey silindi. Silinmedi. Bağlandı onu tezden ha. Ben de bağlamam tezden olsun. İkisini sil. Ha. Üçün, üçün, üçün saxladı. Yedisini sil. Üçün saxla. Göstereyim esasen. Tamam. İndi get neyine? Demeli belə bir şeyler. Ne üzere? Row Tamam. üzere. Centra. Justify content. Ha, bu arada align content'e elə ki align content ve yazıp sana ora. Align content. Align Tamam. bir dakika. Align content. Justify. Aha. Demeli neyini? Flex. Yo tələsmə de. Qaytar yerine. Align content. Google alsın center'da. Flex start'da ya da. Gəb eləyək işte. Senarini dəyişək biraz. Demeli display flex olsun. Okey. Sonra Flex direction row olsun. Okey. Justify content center ver. Justify content'ı center ver. Mərkəzə doğru sıxa. İndi neyinə? Və align content'ı da center ver. Okey. Problem bilsən nə dedi? Flex wrap var. Flex wrap'ı da al komentə. Okey. Götürdü, gətirdi, yapışdı. Bir də qaytar əvvəlki vəziyyətinə. Məsələ orada flex wrap'dadır. Bayaqki vəziyyətdə də aslında çalışırdı. Prost bir dənə flex wrap'ı. Qaytar bir dənə də qaytar. Qaytar bir dənə. Aslında bayaqki vəziyyətdə də çalışırdı. Sadəcə ssenarini dəyişəndə görək niyə işləmədi. Qaytar geri. Bir dənə də qaytar geri. Tam qaytar geri. Yox, tam qaytar geri birinci sonra. Space around. Yo, o flex end qalsın Yoklaması. yerində. Okey, yaddaşa ver. Tamam. İndi neyine? Orada 10-cu var. 10-cunu aşağıya yapıştırmak istiyorsan flex wrap var. O wrap da işin zibinin çıxardan. Yani align self'e icazə vermir işlemeye. Ama flex wrap'ı götürən de elə bir bu tegi bu dəstədən ayırıb gətirib aşağıya koya bilirsən. Anladın mı? Get digər 10'un gətir. 10 Tamam. dənəni gətir. Digər 10 dənəni də gətir aktiv elə. Yaddaşa ver. Bak 9'u yazılır. Aydın da mı?
9'u düşür bura, amma 10'uncunu götürür aşağıya koyur. Mesela birincini de getirip aşağıya yapıştırabilirsin. Birinciye de eyni klas əlavə elə, A klasını. Birinciye. Anladın mı? Align self ne işe yarayır? Deməli, align self ne işe yarayır? Tək formada, yani digərləri... Yəni align item, align content ümumilikdə apardığı halda align self birini götürüb aparır. Aydındır mı? Başa düşdün? Yəni hansına verilibsə onu. Məsələn indi bir dənə eləyə bilərsən, məsələn altını mərkəzə gətirəsən. Bax buradan çıxsın. Necə eləyərsən? Deməli burada bir dənə B yaradır. Ay sağ ol. Bəli. Bunu align self center control S. Buradan da gəlir. Neçəni gətirirdik? 5 ilə 6-nı gətirdik. Class B. Burada Class B. Control S. Okey. Yaddaşa ver, götürdü, gətirdi. Aydınlı mı? Hə. Flex sistemində anlamadığın nəsə var mı bura qədər? Xeyr. Bundan əlavə bir də var. Flex Grow. Deməli, elementdə əgər tutaq ki də, məsəl üçün, yer çatmır, hər hansı bir elementdə yer çatmır da, və yaxud da əlavə yer qalıb. Misal üçün, gəb elə eləyək də, ora 4 dənə, 3 dənə element qoy hələ ki. Tane tek koy. Okay, o klaslarda götür oradan. İtir klaslarda oradan itir. Yani klası olanları koment al. Diğer 3 tane ele klassızlardan üçün saxla da. Başa düşdün mü? Çünkü onlara da əlavə bir klas verəcək indi. Klassızlardan üçünü saxla. Tamam. Yaddaşa verdin. Okey. İndi mən neyinmə istəyirəm? Ged indi klaslar elə bir belə bir şeylə 3 tane levi klas yarat. Bu klaslarla oynayaq. 3 dənə əlavə klas yaradı. Aysa, buna bu nəyəm width ver. Deməli, nə qədər ver? 50 piksel width ver bunlara. Hamısın 50 piksel? Digər ikisindən işin yoxdur. Bir dənə C-ni apar üçünə də mənim səhət birinci. Birinci C-ni üçünə də mənimsək, görək nə baş verir. Görək nə baş verdiyində, sizin də bilirik nə baş verir. Senariyini elə bir düzəldir. İndi bir sən nədir? Üçünə də eyni anda necə yazırdıq? 6 basıb saxlayıb yazırdıq da. Düzdür mü? İşinə dəyişmə. Yaddaşa ver. C-ni deməli, yaxşı yaddaşa verməyibsən də. Which 50 piksel veribsən, 50% ver. 50% ver və qarşısına da important yaz. Yuxarıdakı vururaq onu, qarşısına da important yaz. Elə yazılmır. İçinlə yazın. Aha. Diyez, nida important. Nətər? Nida important. Nida, ha. Okey, 50% düzdür mü? Normalda bunlar ekrana yerləşməməli idi də. Doğrudur. Ha. Necə olur? Ümumi 100%-dir, düzdür? Bu da 50%, bu da 50%. Bunlar nətər ekrana yerləşdi? Burada flex özü kiçildi də, düzdür mü? Flex-də, onu deyirəm. Flex özü kiçildi, düzdür? Vurapa. İndi mən istəyirəm, bir də ora D klası qoy. D klası. D klası qoy. Və ha. Belə bir şeylə. İndi bu D klasına yaz. Flex sharing. Flex sharing. Bəli. Burada 3 yaz. Bəli. Burada 3 yaz. 3. 3 piksel yoxsa? Yox, 3 elə sadəcə 3. Nəyinir? Ged indi o, üç, o sharing-i hər hansı bu 3 dənə klasdan birinə əlavə elə. Bildin nə ilə? Öz razmerin qoyur. Bir saniye, 3 eləmədi. Deyir, əgər ekranda yer yoxdursa, keç ora. Hə, o paracaqsın.
3 dəfəyə qədər balacalatmağa icazə verirəm. Anladın? Başa düşdün neynədir? Əgər ekranda yer yoxdursa, onu 3 dəfəyə qədər balacalada bilərsən. Aydın oldu? Olur ya bəzən. Məsəl üçün, ikisinin icazə yoxdur balacalatmağa. Aydındır mı? Amma birinə icazə var da, məsəl sənin üçün fərq eləmir də, bunu böyüdə də bilərsən, balacalada bilərsən. Aydındır? Başa düşdün mü? Okey. Bura qədər sual yoxdur ki? Xeyr. Aha, indi bu sharingi anladın da, sharingi istədiyin klasa qədər verə bilərsən, istədiyin klasa verə bilərsən. Okey. İndi get nə? Deyək, bu sharingi şey yazdım, kommentin. Nə idi bu? Deməli, ekranda digər teqlərə yer çatmayanda bunu 3 dəfəyə qədər kiçildir. Yəni, məsələn, 30 idisə 10-a qədər kiçildə bilir də. Başa düşdün, öz avtomatik. Anladın? Bəli. Aha, indi neynə? Ged indi koda, yaddaşa ver də bunu. İndi ged o 3 dənəni də al komentə. O 3 dənəni də al komentə. Ged digərlərin, o yuxarıda 2 dənə klassız element var, olaraq aç. Yəni 3 dənə onlar təmizdə. İkisini aç, ikisini aç, ikisini aç, ikisini aç. Bunları... Yox, ikisin, sırf ikisin. Klası olmayan 2 dənə var, ha, onu deyirəm mən. Yox, onu şeydir. Hə, bildim, bildim. Ofşudan qoymuşam. Bildim, hə. Onu elə bir yuxarı ilə aşağı. Bu hamısını ayrı-ayrı qoyum. Ayısın. Lazım onu basıb. Tamam, başlayaq. Tamam. Aç. İndi nə ilə mən istəyirəm? Bir dənə əlavə bir klas düzəld. Əlavə bir dənə klas düzəld. Ver, ölçünü ver 30%. Bu E-ni də apar. Which olsun 30%. Eyni də apar. Mənim sət. İki sırada. Bəli. Hər ikisi 30% oldu da, düzdür mü? Yəni 30% oldu, 30% bu qaldı. Yaddaşa ver. Gördüm. Important qoymadın ah qabağına. O elə bir yuxarıdan, yuxarıdakı onu vurur da. Important qoymalısın ki, yuxarıdakı vurmasın. 30% 30% oldu, düzdür mü? İndi bir dənə də əlavə bir klas düzəld. Əlavə bir klas düzəl. Və buna da yaz. Flex Grove. G-R-O-V-W. Flex Grove. Burada yaz 2. Bu F-i də apar ya 3-ə ya da 4-ə əlavə edə. Ya 3-ə ya 4-ə ikisindən. Anladın nəyir? Nə deyim nəyim? Nəyir? İzah elə görəm. Elə bir lazım olanda bu 2 dəfəyə qədər kiçilir, bu da tam ölçünü götürür. Yox, bana belə eləyir. 2 dəfə get koda deyim. Kiçiltmə o birisi idi, sharing idi kiçiltmə. Böyütmə, bu bilsən nədir? Ha, deyir, əgər ekranda yer varsa, ekranda yer varsa, 2 dəfəyə qədər böyüdə bilərsən. Yəni nə? Grow, hə, böyümək. 30, 30. Yəni üstünə 2 dənə 30 gəlir. Amma bir yaz ora, 1 dəfəyə qədər böyütmə yaz. Yəni, özünün bir qatı qədər böyüt, 60-a qədər şişəcək. Gör, elə bir, biraz elə 60%-ə qədər şişir də, biraz elə bir şey şişir, çox şişir. 3 olanda çox böyük. Yer yoxdur yaxı, yer olsa şişəcək. Başa düşdün mü? Anladın? Bir onda, bu, belə deyə, yer olduğu üçün doldurdu oranı. Şey, İndi o piksel məsələsini birazdan deyəcəm. On piksellə də ölçü vermək olur. Ora verdiyin rəqəm var. 0, 0-dan işin yoxdur. 0.5 ver ora. Bir dənə bax 0.5 ver. Flex grow. 0.5. Görsən bax, elə bir özü və özünün yarısı qədər işdir. Bir dənə komment al oranı. Alsın. Bax, hədə oranı. Al komentə. Yəni, şey, komentə al onu. Opsiyon nə qədərdir? Bax, 60 düzdür. Yerdə qalanın yarısını elə bir doldurmasını istəyirsən də, düzdürmü? Nə edir? Bax, yerdə qalanın yarısını. 8 yazanda boş olan hissə haradır? Sol sağ deyil, artıq qalan hissə. Bax, buralar deyil, artıq qalan hissə. Bax. Anladın mı? Elə bir artıq qalan hissənin belə deyək də, 2 yazanda 2 dəfəsi qədər. Əgər yox, 0.5 yazanda artıq qalan hissənin yarısı deməkdir də bu. Aydındır mı? Amma bir yazsan üçə, artıq qalan hissə qədər böyüdəcək də elə bil. Bildin mi? 30% deyildi.
Bu da 30% idi, Yani. bu da 30% idi. Da düzdür mü? Yerdə neçə faiz qalmışdı? 40% düzdür. 40% qalmamışdı. Var. Belə olur da 30 idi bayaqları, bu da 30 idi. 60 eləyir cəmi. O şey də 100%'dı da, düzdür mü? 40% qalmayıb yerdə. Ben. İndi 40%'ın elə bir 0,5'i qədər böyüdür da onu. Yani 40% Yarısı kadar. tutaq ki bu 400 piksel idisə, 200 piksele qədər. Yani bak burada dikkat elə ya. 40%'ın yani boş olan hissənin yarısından söhbət gedir ha orada. Anladın mı? İzah eləyə Erman. bildin? Sharing, tegin özünə fokuslanır. Amma bu grav isə nə edir? Boş olan hissənin. Anladın mı? Okey? Erman. Aha. İndi gedək nə edək? Get bir dənə də iki dənə də əlavə tek qoyaraq. Yo, iki dənə əlavə tek qoyma. Elə o şey al komentə. Yo, get ora böyütmə ilə əlaqəli. Yo, qo qalsın, qo qalsın elə. Yo, onları əlavə elə eyni qaytar yaddaşa ver get CSS-ə. Bunun bir də piksellən böyüyəni var. Yəni flex qravı al komentə. Yo, flex qravı al komentə. Yəni bu birinci. Böyümə ilə bağlı olan. Yəni yer varsa böyütməsi üçün biri bu. Yəni boş qalan hissənin filan qədərin doldur. Anladın mı? Bu o deməkdir. 0,5 qədərin. Yəni yarısın. Bir yazanda boş qalan hissənin tamamın. İki yazanda boş qalan hissənin iki qatı qədər. Bu da zaten flexdə hardasa şeydir de elə bir mümkünsüzə bərabər bir şeydir. Əgər orada overflow falan qurmamısansa. Aydın da. İndi nə yaz ora? Flex basis. Flex basis. Aha, yaz. Pikselinə yaz ölçü bu dəfə 300 piksel. Bax, boş yer varsa 300 piksele kadar böyüyebilir bilər demektir bu. Aydın da mı? 500 varsa 500'e kadar. Qədər bilsen nədir? Yani 500 olmur. Eğer 500'e çatana kadar, mesela için tam orada olursa 450 de 450'ye kadar böyüdür. Aydın da mı? Orası 1000 yazabilirsen. Problem değil. Ama bu 500'de dolacağı için ne inir? Dayanır 500'de. Aydın da. Yani teki doldurana kadar böyür de. Sesim gelir mi? Sen sesin benden Gelmedi. gelmez. Anladın mı? Gelir. Flex basis bildin nədir? Flex grow buydu. Boş qalan hissənin bu qədərini doldur. Amma flex deməli basis nədir? 400 pikselə qədər böyüt. Aydındır mı? Anladın? Gelmedi. Sual var nəsə? Hayır. Tamam. İndi nə edirik? Deməli bir dənə də son bir şey deyim sənə. Bir də flexin tək yazılışı var. Şey, əsgər. Bu nədir? Bunu not al, düzdür. Heç istifadə eləməyəcəksən, amma bunu not al özün üçün. Deməli, get koda get. Ya yuxarıya, o yuxarıya get, yuxarı hissə. Yuxarı. Örtüyü var, cover var. Coverin içərisinə get. Bax, cover. Ha, ora yaz flex 1. Flex 1. Bu bilsən nə deməkdir? Ölçünün 1. Yo, təkcə flex 2,1. Yəni ekranı yaddaşa ver. O 500 pikseli falan götür buradan. Width'i falan götür. Bunları da. Width ve height'i götür. Yo, yo, width ve height'i götür yukarıda. Bir sen ne deyilə bir? Ekranı tamamıyla ört demektir. Ha, yani ve plus da ve tamamıyla örtəcək ekranı yaddaşa ver. Oy bir dakika. Ha, body'nin şey yoktu da. Ha, ölçüsü yoktu yo, body'nin. Body ölçü vermeyeyim sen. Hündürlüğü Hayır, uzunluğu body vermeyeyim sen. ölçü verilmiyor. Get body'ye bir tane ölçü. Hündürlüğü uzunluğu ver. Hündürlüğü 100 VH. Elə bir o flex bilsən nədir? Tək sətirlik. Direction'ı da bir sətrə yaza bilərsən. Sonra necə bodylər, body nə idi? Padding'i bir sətrə yazırdı nə? O heç əslində prinsip onu elə belə verdi. Yora. Mənasız verdik. O body'ni mənasız verdik. Bir şey deyim. Onu boş yerə verdik. Mən bir şey deyim sənə. Al komenti o body'ni. Body orada heç pis qaldı. Mənasız yerə verdik. Yəni tam şeyə. Birazdan göstereceğimize aitti bu body. O box sizing'e. Ama saxla. Demek ki düş aşağı flex. Tək flex yazmışsan. Ha?
O flex bir sən nə üçündür? Yəni bir sətirdə həm direction-ı verə bilərsən, həm wrap-ı verə bilərsən. Yəni qalx yuxarı göstərim bir dənə. Yuxarı qalx. Bax belə bir şey elə də orada. Hündürlük uzunluğa çıxart komentdən. O 500-ün 500-ə var idi. Onlar çıxar. 600-ün 600-ə var. Onlar çıxar. Belə bir şey elə bax. Səsim gəlir məsəl. Səsim Galiba. gəlir. Deməli neyin orada? Flex direction-ı al komentə. Aha. Gel indi flex'in qabağına yaz kolum. O bir yazıp sana biri sil, biri sil. Yerine yaz kolum. Aslında əslində şey yazabilirsin. Row da yazabilirsin prinsip. Okay. Ve indi boşluk. Justify content yazıp sana space around. Onu al komentə. Space around'u boşluqla bura ver. Birinci komenti alandan sonra iyi şeylə də kontrol S elə bir nə? Görək necə qalır. Kontrol S elə birinci. Tamam, indi ver. Atırı. Bir dəqiqə burada nəsə problem yaşadıq. Bir dəqiqə tələsmə. Bir dəqiqə space around'a. Biz ya yani 34. Space sətir, around. 34. sətir, Ah, 33. sətir. Bunları aktiv elə. Ay sağ ol. İndi nə edirik? Deməli, flex'in içərisində rəqəmlər yazmalı. Yaddaşa ver bir dənə bunu. O 2 nə üçündür? 2 bunun üçündür ki, elə bir. Verilən ölçünün bağı, deməli, grow var idi, sharing var idi, basis var idi da, düzdür mü? 2, Pardon. sonra boşluq. Boşluq. Burada 2 ver. Sonra neyine? Bir de boşluq 300 piksel. Bunu bu arada şey için vermeyi la yaxşıdır. Necə deyim? Tələsmə. Aşağıdakı tek için. O C idi, Y idi. Bizim tekimiz var idi. Y tek, axırıncı F tek idi. F tek için bir tane ver bunu. Yani efi. F tek için bir tane onu at. O yuxarıdakı bir dənə F tag üçün al. Orada təsir göstərməlidir. Bundan çox istifadə eləmir heç düzdür amma. Yaddaşa ver. Ctrl C ilə buradan götür. Yuxarı şeyə ver de. F'e ver. Senin yukarıdaki. Yo silmə. Komentdən de zaten. Ha o umumin desən. Onu silə bilərsən. Bak görsən. Neynədir? İndi onu silə bilərsən. Ora zaten mənasızdır onu orada vermək. Bu bir sən neynədir? Elə bir dedi ki, o ikini oradan şeylə də, ikini götür oradan. Bir yaza ora. Elə bir 0.5 0.5 yaz. 0.5. Elə bir bak 3 tane dəyər alır da. Hansı idi? Bak sharing idi, grow idi, basis idi. Düzdür mü? Anladın? Bak indi ora 300 piksel ver. Yok 300 piksel yok da ardıcıllıq ver de. Birinci neyin değerini vermeli sen ora. Birinci vermeli olduğun değer demeli bunun hansı şeydi de necə deyim? Sharing değeridir de. Yani bu ne kadar büyüsün? Boş yer kalanda ne kadar büyüsün? Aydın mı? Yok grow. Grow'un değeridir. 0.5. Görürsen mi? Ba geldi 0.5 şeydi de küçültmüştün ah onu. Sonra ikinci sharing'in değeri. Eğer yer yoxdursa, hara kadar büyütsün? Ver. Sıxsın. Neçə dəfə sıxsın? Yer yoxdursa neçə dəfə sıxsın? 0.4 dəfə sıxması biraz yanlış olur da. Yer yoxdursa 2 dəfəyə qədər sıxsın da tutaq ki. 0.5 sıxma deyil ya, 0.5 böyütmədi. Tamam. Və bir də əgər yer varsa hara qədər, neçə pikselə qədər qalxsın? Məsəl üçün 300 piksel. 300 piksel ver. Görürsən? Bak bunlar, bu nədir? Birinci grow'dur. Yəni yer, boş yer varsa 0.5'in dolduracaq. İkinci nəyindir? Sharing'in. Əgər yer çatmazsa 2 dəfəyə qədər sıxacaq. Aydındır mı? İndi göstərəcəm indi onu yer çatmayanda necə eləyərik. Bunu 30 piksel yox. Bunu qoy 70 piksel. 70 faiz. Bunu qoy 70 faiz. Fikir ver. Gördün. Üçüncü tegi F tegini sıxdı. Gördün mü?
Anladın? Neçə dəfəyə qədər çıxdı? Yarısına qədər. Hı. Yəni bax bunun yarısına qədər çıxdı. Da görürsən bax bunun yarısı qədər kiçildi. Fikir ver. Anladın mı? Yani. Yəni bunun dediyimiz şey aslında 70%-in yarısı qədər. Yəni bura 35%-dı da. Başa düşdün mü? 35%-ə qədər elə bir sıxa bilib bunu. Anladın? Tamam. Elə bir yer çatmayanda 2 dəfəyə qədər sıxacaq. Əgər yer varsa, yəni boş yer qalıbsa, onun 0,5%-ını dolduracaq. Əgər yox, yer varsa 300 pikselə qədər də bunu böyüdəcək. Anladın? Yəni o yuxarıda yazdığımız var sharing, graph və basis-i tək sətirdə verməyin üsuludur bu. Anladın? Sual Tamam. var nəsə? Xeyr. Okey. Gəl belə eləyək. Bir dənə 10 dəqiqə fasiləyə çıxaq. Bayaqdan danışıram. Biraz toplayayım özüm, oldu mu? 10 dəqiqə sonra geri dönürük. Oldu. Bitib demək olar ki, kiçik bir tapşırıq işləyəcək. Oldu? Oldu. Ekrana bir dənə div qoy. Ekrana bir dənə div qoy. Hamısını al HTML komentlərini. için Bunlar ben ayısı ha. Bir dənə HTML içərisinə al komentə, cover-i də al komentə. Aşağıdakını da al komentə. Ekrana deməli nə qoy? Əsgər. Div ne qoy. klası verim? Deməli nə klası ver? Box verim elə. Box ver, ha. Box ver. Box'un içerisine bir tane de div koy. Əlavə bir div koy. O G, klasları a, da yox, fərqi yox. Heç bir fərqi yoxdur. İstəyirsən belə koy, istəyirsən. Bir tane sadə bir şey göstərəm. Yani, box sizing'i sənə deməmişdim ki, düzdür mü? İndi değil, get değil. box'a elə bir box klasına elə bir nə ver? Bir tane yüzün yüzə ver. 100 pikselin 100 pikselə ver. Çox sadə bir şeydir. Bunu göstərim, sonra keçərik o birisini eləməyə. Oldu mu? Hı-hı, background color. İndi bunun içərisindəkində də bir dənə red ver. Bir dənə bunun içərisində də tek qoy. Tek qovar edir onun içərisində. Box'un içərisindəki div. Ona da bir dənə ölçü ver. Ölçün nə olsun? Yani koyun bunu 300'ün 300 edeyim, onu 100'ün 100'e koyayım Olar. içine. Mergin 1 ver. 2 tane div koy onun içine. Mergin de div ver. Bulu ver. Nətər eləyim? 2 tane div koy. Divin birinde koyayım. Bir tane de div at onun içine. Ele yok da şeyden Onda HTML'den. HTML'den bir tane de div at. Klasla ne diyeyim yoksa iki Yok. tane İki yanaşı tane olsun. yanaşı div at. Tamam. Yaddaşa ver. Deməli mərcində bir verim de. Orada düz yere vermez. Rengi de blue ver. Normal bir renk ver. Blue. Mərcim bir piksel. Bunu da verir. Bu Oradadır mı? Bunun Bəli. width'in əsgər. Bunun width'in ver 50%. Flex Flex left ver. Yan bayan düşsünler. 50-50 yan bayan düşür da, düzdü mü? flex Düzdü. left control Yok. s yok. Ha, Imagine mercine bir göre de imagine. mer mercinleri Ha. götüreyim yoktu. Onda Onu mercin götür. 49 elim yoksa Yok ya. yok yok. Hele zaten davamız o. Da mercinleri götüreyim yoktu. Tamam. Bunlara İşlemedim. border Hərəsinə bir dənə ağ border ver, anlayacaq. Hərəsinə 5 piksellik border ver. Yəni hərəsinə deyəndə yəni border ver ora. Border. Border deməli 5 5 piksel. piksel. Solid white. Solid white. Sorry. Okay. Aha, mercin yoxdur, ama mercin bir dana mercinleri ki borderi bir dana komenti al yan bayan düşsünler sonra. Bir dana borderlere götür. Yan bayan düşürler de, düzdü mü borderi götüren de? Düşmürler. Mercin onda Yine getmir ki. düşmedi. Burada yolunda getmeyen bir şey var da. 50% Görmedim. 50% float left. Niye?
Yo, 49 eleme. Oy, başka bir şey var orada. Yaddaşa ver. Bu yukarıdakinden buna təsiri yoxdur. Çok büyük ihtimal var belki de. İmpotentler de var da. Yo, qalx yuxarı, qalx yuxarı. Yani, duru orada ne var? Mərcə 0, padding 0 bu heç. Okey, düş yavaş ve aşağı. Badenin içi boşdur. Düş yavaş ve aşağı. Düş, düş, düş. Kovədi. Of. Xeyr, artıq. Boksun içerisindeki diviler 50 faiz. Tamam, 20 faiz ver yaxşı göre 20 faiz ver ona. Problem başqadır burada. Ben de onda komunu aktivleştirelim. Böyle Yok, eliye. burada yolunda gitmeyen başka bir şey var asker. Flex Mən life. biz Life. səfərəm şeyle bu liftdədir. Yo, flex left verseydim bunlar yan bayan düşməliydi. Right ver. Yo, hiç işlemir. Yok. Mesela o da işlemir. İşlemir bu. Çünkü yok şey yoktu. Bu hazır. Boksun içindeki değil. Ama yoksa şey olsa rengi götürür. Rengi götürür. Range oturup bir dakika. Flex ne de? Float. Benim hatamda float. Ben de Flex. Float. ben başka Margin. ben de Flex biraz neydi? bak Ha? ben de bilmem teze bir şeydi Yo, o da. teze bir şey hala demirəm. Float left. Yani düşsün ya, margini götür oradan. 50 faizli ölçünü ver, yan bayan düşsünler. Yo, border comment al, margini sil. Margin lazım değil, margini sil. Border al comment'a, 50 faiz ver. 50 faiz veren de bunlar yan bayan düştüler de, düzdü mü? Ben Doğrudu. bilmiyorum. Ben. Yapışıplar diye yan bayan düştüler. Okey mi? Ben. İndi bunların herisinde bir tane border ver. Elə border'ı aktif elə. Okey mi? Border'ı aktif eləyən kimi niye alt alta düştüler? Səbəbini deyə bilərsən. Yerleşmədi de. Elə bir Az... artıq Ne geldi. kadar 5, artık 10, geldi? 20 Hesa piksel. 20 20 piksel. piksel. Yani 5 piksel buradan, 5 piksel buradan, 5 piksel buradan. Düzdü mü? İndi mən Ben. istəyirəm ki borderlər ölçünü böyütməsin. Anladın mı? Ben. Borderlərin ölçünü böyütməməsi üçün yazırıq box sizing. Bunun içərisinə yazırıq box sizing. Border box. Border box. Yaddaşa ver. Görsən borderlər nə oldu? Borderlər artıq İçindəkini içəriyə. Aysa. Yo, içəriyə doğru. Bayaqları kənara doğru küçülttü. çıxırdı. İndi içəriyə doğru getdi. Okey? Content Yani içeri. box yazsaq nə yazar? Content box yazsaq nə olar? Ya da onu yaz. Bunu Content elə box. bir... Ha, ben buna şeyde bakmıştım. Başka derste bakmıştım. Border içeri tarafa koydu. Hangi Bəli. yandan işte. Aha, context box koy ora. Content box koy. Content box. Yaddaşa ver. Sol tarafta Görsün düşer. şöyle. Border box içeri. Sual var. Hayır. Okey. Al hamısın komenta. Buraya ihtiyaç yok diye. İstesen diğer tarafı komenta alabilirsin. Buraya ihtiyaç Ha, yok. o. Diğer tarafı al komenta. İndi bir dana ora. Mən dediğim gedek. Sən dediği veriyor. Ora bir dana ne koy? Əsgər. Ora bir dana elə bir button koy. Screen şey Bir dana koyayım. button. Body'ni sildin Ha. ha. Body'ni sildin ha. Bir tane button koy, button'a. Elə bir tane button koy. Mən elə bir button'ın üstünə Evet. gələndə onun altındakı element açılmalıdır da. Düzdü mü? Button tag'i yoksa Button button'ın tag'i koy, fərqi deyil. divi. Button tag'i Ha. koy. İçerisinde yaz ki menu. Bu olsun menu. Elə bunun üstünə gələndə digər. Fərqi nədir? Şəkil qoysaq. Yox, elə yox. Menu sözlə yaz. M-E-N-U. Anlamadın? Yani bu elə bir menümüzün button'ıdır. Okey mi? Bunun üzerine gelen de bunun aşağısında element açılmalıdır. Düzdü mü? Evet. Anladın? İndi bunun aşağısına da koy. Bir tane div koy bunun aşağısına. Elə yok da. Elə yok. Elə yok. Menünün button'ın içerisinde div koyabilirsen. Button'dan sonra. Div koy. Div'e de bir tane class ver de. Yaz ki menünün content'i div ya neydiyse. Ne ver? ABS ver. Fərqi ne de ABS ver. Pencere verim, de screen Yo, verim ne geçsin. verirsen ver. Bu da İndi böyle. gedin div menüye button şey button'ın da CSS'ini seç. Bir de screen'e de bir tane CSS ver. Görə ara düşür. Evet, demeli nokta hala birinci button vereyim. Birinci button bu bir. Aha. Sonra button'dan sonra geldi. Width ve height ver ona. Yok, bu bize de neydi şimdi Screen. burada?
Batından işin yoxdur. Heç batın qoy qalsın orada. İşin yoxdur batından. Keç indi digər divlə. Divə get. Deməli nöqtə screen deməli vid 200 piksel height 200 piksel background color olsun bu. Oradadır, düzdür mü deyib? Doğrudur. Hı. İndi get neyinə? Buna ver display none. Display İndi get button 2 nöqtə hover. Button 2 nöqtə hover. Button'a hover olanda 2 nöqtə ha 2 olanda ortaya hover, çıksın. Başa düşdüm. Hover. Hover. Bunu açdıq. Ve display on. Belə yazsam bu button'a təsir göstərəcək. Yaz display block yaz. Tamam yaz display block. Display block control S. Belə olanda işləməz. Heç vaxt işləməz. Hover olanda nəyə təsir göstərsin? Orada klaviaturada belə bir işarə var. Eskin aşağısında. Bərk hover'dan gördüm. Sonra onu vur. Yəni baba hover'dan sonra, R'dan sonra onu vur. Boşluq qoy onu vur. Yox. O deyil. Shift'lə. Boşluq qoy da aralarında amma boşluq qoy da yapışdırma. Bu nə işə yarayır? Növbəti. İndi yaz ora screen. Nöqtə screen. Yəni deyirəm ki, batının qonşusunda yerləşən screenə təsir elə. Ged indi hover elə. Anladın mı? Hə-hə. Okey. İndi buna da vaxt verin. Yox, vaxt yox. Bir dəqiqə, hələ o vaxtı verərsən, oynayarsan. Açıldı. Açıldı, get gör açıldı mı? Açıldı. İndi gör hələ tamam, açıldı bu. Okeydir, hər şey yolundadır. Amma gör bunun üzərindən gəlib nəsə seçə bilirsən. Xeyr. Bağlanır, düzdür mü? Deməli, nəyin əməlisən? Bu dəfə də deməlisən, screen hover olanda, aşağıyan dedi, screen hover olanda və yaxud da vergül, vergül, xeyr, onu bağla, vergül. Yəni, həm blok nə zaman olur, həm də screenin öz üzərinə hover olanda da, düzdür mü? Vergül, screen hover. Yəni, həm də screen, nöqtə screen, nöqtə screen. Özü hover olanda. Yəni, həm screenin özü hover olanda görsənməlidir, iki halda görsənməlidir, həm buttonun üzərinə gələndə görsənməlidir, həm də screenin özü hover olanda. Anladın mı? Hər başa düşdüm. Sual var? Bu nə üçün idi bu balaca işarə? O balaca deməkdir ki, buttonun qonşusunda yerləşən. Yəni, buttondan sonra gələn. Anladın mı? Bir dəqiqə. Deməli, batından sonra gələn indi, div. Div. İndi bunların arasına bir dana ATG qoy. ATG qoy. İçərisində nəsə yaz. Nəsə yaz da yox. Bura bir dana salamdan falan bir şey yaz. Tamam, yaddaşa ver. Ged indi seylə. Bak, qonşusundan screen gəlibsə, yəni o adətən button olmur da, oradakı A-nın və yaxud da imagin içində olur da, başa düşdün mü? Əvvəl. İndi bu A-nın elə bir solda menüları bu quracaqsan, məsəl üçün salam, nənə və button üzərinə, sırf həmən o button üzərinə gəlində də bunu aktiv eləyəcəksən, görsənəcək. Bunu, A-nı bunun içərisinə atıya, səhv yerə qoydun. A-nı divin içində atmalısın. Divin içində belə olmur. Məsələn, ana səhifə, filan şey, filan şey. Belə şeylər yox idi divin içində. Bəl, başa düşdüm. Odur da. Yəni, menüları, qalan menülərdə anın içində qayacaqsın. Anladın? Bəl. Nəsə sual var? Xeyr. Belə. Sual yoxdursa, yekunlaşdıraq yavaş-yavaş. Sual varsa, buyur. Hə, bu arada prezentasiyaları da düzgün yazın. Və artıq Play Store-un görünüşün işdə. Oldu mu? Play Store görünüşün neçənci günə, 6-cı günə yoxsa dərsimiz olana günə? Qədər. Məncə 6-cı gün olmayacaq dərsimiz, amma dərsimiz olana qədər. Oldu mu? Bəli. Sən gələn həftə nəzərdə tut. Bugün kimi biz yenə də ola bilər də, yenə də 6-cı gün bir də dərs keçə bilərik. Nə qədər tez işləyə bilsən o, bu arada sən elə bu tapşırıqları qovma da. Nə qədər tez işləyirsən o bitir, başqa tapşırıq verim ki, daha sürətli gedəsən. Oldu? Oldu. Mən bir də şey dayandırardız, bir söz deyəcəm. Bir dəqiqə.